Ermənistan tərəfindən Qarabağda qanunsuz silahlı birləşmələrin tərkibinə cəlb olunmuş Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviç barəsində olan cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqı başa çatıb. Prokuror çıxış edərək Eduard Dubakovun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 11 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Prokuror həmçinin çıxışında bildirib ki, Dubakov cəzasını çəkib başa çatdırdıqdan sonra Azərbaycan ölkəsinin hüdudlarından çıxarılsın. Prosesdə daha sonra təqsirləndirilən şəxsin vəkili çıxış edib. Məhkəmə Eduard Dubakova son sözü hazırlaşmaq üçün vaxt verib. Proses iyulun 22-sində davam edəcək. İttihama görə Eduard Dubakov Azərbaycanın işğalda olan torpaqlarına qanunsuz səfər edərək Kəlbəcər rayonu ərazisində hərbi təlimlərdə iştirak edib. Daha sonra bu ilin yanvarın 14-də terror təxribat törətmək məqsədi ilə Türkiyədən Bakıya gəlib və keçirilən əməliyyat nəticəsində saxlanılıb.